Hər birinizi salamlayıram. Bu dərsimdə modul bərabərsizliyə aid bəzi mühüm testlər izahını deyəcəm. Çox rast gəlinir və bir çoxları bu testlərin həllində müəyyən qədər səhvə yol verirlər. İlk testimiz bu şəkildədir. Birinci. A-nın hansı qiymətlərində modul x-3 kiçikdir a-2? Bərabərsizliyinin həlli yoxdur. Həlli yoxdur. A-nın hansı qiymətlərində? Bax, bu bərabərsizliyinin həlli yoxdur. Bu modul bərabərsizlikdir. Modul mənfi olmayandır. Yəni, ya sıfırdır, ya da müsbətdir. Bu bərabərsizliyin həlli olmaması üçün a-2 gərək birinci mənfi olmalıdır. Çünki mənfidir ki, modul heç vaxt mənfidən kiçik ola bilməz. Bir də burada bərabərlik yoxdur axı. Bir də sıfır ola bilər. Kiçikdir, bərabərdir, sıfır. Həqiqətən də modul x kiçikdir, sıfırın həlli yoxdur. Yəni a-2 kiçikdir, bərabərdir, sıfır olmalıdır. Buradan da alıram ki, a kiçikdir, bərabərdir, 2. Bu bərabərsizlik sadə bir bərabərsizlikdir. Bunun həlli mənfi sonsuzluqdan 2-yə 2 də daxil. İkinci. A-nın hansı qiymətlərində modul 3x üstə gəl 4 kiçikdir, bərabərdir 2a-5 bərabərsizliyin həlli var. Deyir, A-nın hansı qiymətində bu bərabərsizliyin həlli var. Bunun həlli olması üçün əgər bu modulsa və modul bundan kiçikdirsə, 2a-5 həlli olması üçün bu birinci gərək müsbət olmalıdır. Bir də bayaq qeyd etdim, burada bərabərlik var, həm də 0 olmalıdır. 2a-5 böyükdür, bərabərdir 0. Buradan alıram ki, 2a böyükdür, bərabərdir 5, a böyükdür, bərabərdir 2.5. Bu da sadə bir bərabərsizlikdir, bunun da həlli 2.5 daxil, 2.5-dən müsbət sonsuzluğa.